Dostoyevskini belə ağız dolusu tərifləyir. Düzdür, dərin fikirləri var belə. Ancaq deyilən qədərdimi? Hədəfi, proqramı, planı olmayan insan kimsə planında, proqramında yer alar. Sizcə Facebook pulsuzdur? Sizə elə gəlir pulsuz. Pulsuz deyil. Ömrün gedir. Sən əlvə qələmi götürdünsə, sənin üzərində böyük bir mənəvi məsuliyyət var. Və oxucu artıq səni yazıcı və müəllim kimi görür. Həm kitabı yazan, həm kitabı oxuyan sual verməlidir ki, mən niyə bu kitabı yazıram ümumiyyətlə? Nə istəyirəm? Hara aparıram insanları? Ola bilər mənim bir dənə cümləmlə bir insan həyatı müsbət mənada cərəyan eləyə bilər, hətta intihar da eləyə bilər. 500 səhifə yazmamısan, 400 səhifəsini sil də, əzizim. Təzə sözün yoxdur axı sənin. Gələcəyimizi qurmalıyıq. Vay dədə, bu cümlələrdən nə qədər istəsən deyim sənin üçün. Çoxlu kitab və pərakəndə kitab oxumaq insanı inkişaf elətdirir, yoxsa hədəfli kitab oxumaq, bir məqsədyönlü kitab oxumaq insanı inkişaf elətdirir? O bəziləri deyir, didaktikadan danışma. Sən nə qədər didaktikadan danışmasan da belə, bu yeməkdir. Sən bunu oxuyursansa, sən bunu yeyirsən. Sən mənə qulaq asırsansa, sən bu dəqiqə mənim sənə verdiyim qidanı yeyirsən. Allahın ədalət məhkəməsindən qorxmamalısan. Qorxmamalısan ki, etdiyin zülmlərin nəticəsində Allah həyatı cəhənnəmə çevirər. Bundan qorxmamalısan. Dünyanın ən çətin işi cəmaata xitab eləməkdir. Ən çətin işi. Psixoloq olmalısan, sosioloq olmalısan, insan şünas olmalısan. Təəssüf olsun ki, Azərbaycanda bu gün ən asan işə çeviriblər bunu.